Hər kəsə salam qızlar. Necəsiz? Kanalıma və yeni bir videoma xoş gəldiniz. Mənim kanalımın əziz, doğma, həqiqətən də ayrı bir yeri olan gözəl bacılarım. Gözəl məni hər zaman izləyici sözündən yan keçmişəm. Çünki sizi özümü sizə o qədər yaxın bilmişəm ki, izləyici deməyi ikinci planda saxlamışam da. Bircə dəqiqə gözləyin. Rinat durmaq istəyir qızlar. Mən bu sakitçilikdən istifadə edib xalalar sizə bu videonun üzərinə səs yazıb zaps etmək istəyirəm. Daha doğrusu səs yazıb paylaşmaq istəyirəm. Vaxtım olmadığı üçün və təbii ki, ona görə də təkrar başa çəkməyəcəm də videonu. Elə ilk səsləndirməmdir. İlk səsləndirmə ilə də davam edəcəm. Haralarda qüsur olsa üzürlü sayın, çünki videonu sizdən paylaşıb işlərim var, onları görməliyəm. Demək, Nihat yoxdur evdə qızlar. Mamamgilə gedib, ona görə də dedim, bu Nikoşun mamamgildə olmağından bu fürsətdən istifadə edib videomu sizlərlə paylaşım. Nihatı çimizdirdim, daha doğrusu Rinatı çimizdirdim və çimizdirdikdən sonra belə bir video çəkmək istəyirdim və bugün də Nihat evdə olmadığı üçün dedim, mənə daha rahat olar bu videonu çəkmək. Çəkdim, təbii ki, sağ olsun Rinat maması da kömək elədi və videomuzu bir yerdə çəkdik, paylaşacağam. Həm sizlər görün, həm sizlərə bir təşəkkür borcum var, həm də ki, təbii ki, səmimiyyətsiz çıxmasın, amma bu kanal mənim üçün bir növdə xatirə, belə necə deyim də qızlar, xatirə dəftəri kimi bir şeydir həqiqətən ki, videolarım qalır və illər öncə çəkdiyim videolara baxanda, illər öncə Nihatın balacalıq videolarına falan baxanda həqiqətən o vaxtlara qayıdıram. Ona görə də İstədim ki, Rinatın belə bir videosu olsun və çəkən zaman dedim, kəş mən bunu Nihat içində edə bilərdim. Amma o vaxt ağlıma gəlməmişdi. Ona görə də belə, inşallah növbəti hər ikisinin də növbəti gözəl videolarını çəkmək Allah nəsib etsin. Demək qızlar, öncədən Rinatı qəşəng yatızdırdım, yuxusunu aldırdım ki, yuxusu qəşəng alınsın. Daha sonra yuxudan pampersini açan kimi uyanır da. Pampersini açdım, paltarını falan çıxartmamışdan bir qəşəng süd verdim. Nihat ana südü ilə qidalanır, yemək falan heç bir şey, simez falan heç bir şey vermirəm. Nihat da 1 yaş yarıma qədər ana südü ilə qidalanıb. Yəni ümumiyyətlə Nihatın dilinə simez, bir dənə Balensada olanda deyib, Rinatda da. Evə gələndən sonra ümumiyyətlə biz simezin korobkası belə evimizə girməyib də. Yəni sona qədər ana südü ilə qidalanıblar. İndi də Rinat da hal-hazırda sadəcə ana südü ilə qidalanır qızlar. Qəşəng süd verdim Rikoşa. Rikoş müəllimə süd verdim qızlar. Sonra apardım. Saxladım biraz, sonra apardım, qəşəng çimizdirdim. Daha sonra da duşdan sonra təbii ki, uşaqları rahatlatmaq üçün mütləq masaj lazımdır. Onların dəriləri həm həssas olur ilk aylar, təzə vaxtlarda. Həm də bu masaj onların daha yaxşı yatması üçün, daha yaxşı inkişaf etməsi üçün çox önəmlidir. Demək, qızlar, Rinatı tez-tez çimizdirirəm, gün aşırı çimizdirirəm. Bəzən elə olur ki, hər gün çimizdirirəm. O da ki, momentini gözləyirəm də ki, yoldaşım gəlsin, Nihatı saxlasın ki, mən də çimizdirim. Və yaxud da Nihat mamagilə gedəndə belə çimizdirirəm. Baxır da vəziyyətə. Nihatı yatsızdıram vaxtı. Elə vəziyyət yaradıram ki, Nikoş imkan versin, çimizdirim. Yoxsa qardaşın çox istədiyi üçün deyəcək gərək mən də gələm çimizdirəm. Onu çimizdirsəniz də bu dəqiqə məni də çimizdir.
Ona görə təbii ki, eyni anda olmur. Bir video çəkmişəm qızlar, fikirləşirəm onu sizlə paylaşım, paylaşmayım, paylaşım, paylaşmayım. Arxa kadr videosu heç də hər şey göründüyü kimi deyil də, yəni. Suallarınızı, ağlınızdan keçən sualları təbii ki, yorumlar bölməsində yazarsınız. Mən inşallah cavab verəcəm. Sizə bir təşəkkür borcum var. Bir də qızlar, bir dənə video hazırlayacağım. Əslində o video hazır əlimdədir. Sadəcə onu yenidən səs yazmalıyam o videonun üzərinə. Paylaşmalıyam sizlərlə. Çünki qəlbimdən keçən belə sözlər var. Beynimdən, qəlbimdən, duyğularımdan keçən sözlər var ki, onları istəyirəm paylaşım sizlərə. Hə, demək, bugün ayın neçəsidir? İnansız ayın tarixində bilmirəm. Qoy baxım, görüm bugün ayın olmalıdır. Deyəsən 11-dir, hə? Yoxsa səhv? Axır ki də heç Nihadın 40-ı hələ tamam olmayıb qızlar və evə gələndən 2-3 gün sonra, hansı ki videolarını, şəkillərini paylaşdıqdan sonra və eyni zamanda da Nihadla ikisinin bir yerdə videosunu paylaşdığım zamanlarda çox təşəkkür edirəm ki, çox gözəl yorumlar yazırdınız. Hələ yad, evin içini bilməyən, evinə gəlib getməyən, üzünü belə görməyən insanların və eyni zamanda da sənin üzünü görmədiyin, evinə gedib gəlmədiyin insanların gəlib də sidq ürəkdən sənin uşağın olduğu üçün şükr etmələri, gözəl yorumlar yazmaqları hər ikisinə aiddir. Nihada da, Rinata da. Təbii ki, bu mənə sadəcə sevinç verə bilər də, nə verə bilər. Ona görə təşəkkür edirəm sizə qızlar. Dediyim kimi, ümumiyyətlə bu sosial şəbəkədə, bu platformada, yəni bir insanın video paylaşmağı və digər misal üçün 5-10 insanın misal üçün deyirəm də, onu izləməyi, yəni izləyici adlandırılır da, hə, filan misal üçün blogerin izləyicisi, onun izləyicisi, bunun izləyicisi. Amma dediyim kimi, mən belə o şan şöhrət eşqində olmadığım üçün, yəni belə. Ona görə də mənim izləyicilərim, lap mənim nə boyda kanalım zamanla çox-çox böyüsə belə, yenə də mənim izləyicilərim mənim üçün dəyərli olduğu üçün mən o şeydə görmürəm ki, hə, bunlar məni izləyir. Yəni sizi özümə həqiqətən də doğma bilirəm, yaxın bilirəm. İlk gündən mənlə bərabər olan, ta uşağım olmayan vaxtlardan bugünə qədər məni izləyən və izləməyə davam edən, mənə, ailəmə, uşaqlarıma gözəl yorumlar yazan, gəlib bəzən elə şükürlər görürəm. Elə bilirəm ki, deyirəm ki, yəni bu insan mənə yaddır da, yəni qan bağı yoxdur, bir şey yoxdur, qohumluq əlaqəsi yoxdur. Gəlməyib evimə, getməmişəm evinə. Amma necə bir ürəkdən şükr edirsə o insan, yəni baxırsan, deyirsən ki, sevinirsən. O insan üçün, o insanın adından sevinirsən ki, demək ki, həqiqətən də başqasının sevincinə sevinən insanlar hələ də var. Başqasının həyatında baş verən hadisələrə, gözəl hadisələrə şükr edən insanlar var. Təbii ki, bu zaman nə olur? Nə olursa o insanın özünə olur da. Yəni o başqası üçün sevinir, Allah da onu sevindirir. Hər zaman da Allah sizi sevindirsin qızlar. İnşallah yazdığınız gözəl sözlərə görə, yorumlara görə, etdiyiniz şükürlərə görə sonsuz təşəkkürümü bildirirəm sizlərə. Təbii ki, mən bu dəqiqə elə bir dönəmdəyəm ki, iki uşağa da eyni anda baxmaq çətindir. Dediyim kimi bir balaca kadr var əlimdə. Bilmirəm onu sizinlə paylaşmayım. Yəqin ki, paylaşaram, baxarsınız. Yəni heç nə göründüyü kimi kənardan asan deyil. Ona görə də təbii ki, kanalım mənim üçün çox dəyərlidir. Buradan milyonlar, trilyonlar qazanmıram. Amma buna baxmayaraq təbii ki, istəyərəm ki, davamlı bir şəkildə videolar paylaşım. Amma bu dönəmlər hələ düşünürəm ki, bir müddət belə bir şey biraz çətin olacaq. Çünki bütün enerjimi uşaqlara, evə, yemək, ev, iş, uşaqlar hamısına yoldaşım onlara verdiyim üçün mənim artıq qalan 1% enerjim qalıbsa, onu da ən azından istirahətimə vaxt tapanda da təbii ki, ona ayırmalıyam. Ona görə də video çəkmək, ayrıca istədiyim kimi
videolar çəkmək, səliqəsi olsun, təmizliyi olsun, ürəyimə yatması olsun. Yəni onları istədiyim kimi olması üçün təbii ki, bu dönəmdə video mən çəkə bilməyəcəm. İnşallah sağlıq olsun. İndi də əlbəttə ki, ilk öncəliyim gözəl balalarımdır. Onlar böyüsünlər, boya başa çatsınlar. Hər birimiz valideynik. Allah olmayanlara nəsib etsin və balalarımız üçün yaşayırıq. Ona görə də təbii ki, hər şeydən nə qədər video çəkib paylaşmağı sevsəm də, bu işi sevsəm də, sizin deyiminizlə deyək də, blogerliyi sevsəm də, amma təbii ki, öncəliyim ailəmdir, evimdir, onlar rahat olsun. Uşaqlar böyüsün. Onda görəcəm ki, hə, bu çəkilişdən sonra həddindən artıq, onsuz da çəkilişlər adamı yorur. Bu çəkilişdən sonra həddindən artıq yorulmadığımı gördüyüm zaman, o zaman artıq, aha, demək ki, video çəkib paylaşmaq olar. Təbii ki, sizlər, qızlar, sizlə paylaşmaq istəyib, hələ saxladığım müəyyən bəzi şeylər var. Təbii ki, onlar da zaman içərisində paylaşacağam. Məni sevənlər onsuz da sevinəcəklər. Prosta hələ zamanı var, vaxtı var. Hə, təşəkkür edirəm qızlar. Yaxşı ki, varsınız. Yaxşı ki, mənim kanalımdasınız. Allaha sonsuz təşəkkürümü bildirirəm Rəbbimə. İnşallah daha gözəl günlərimi paylaşmağı Rəbbim nəsib edər. Siz də baxarsınız, sevinərsiniz. Allah o gözəl qəlbinizə görə versin, ürəyinizə görə versin. Bu gözəl duyğuları Rəbbim arzulayan, istəyən, təkrar bir də yaşamaq istəyən insanlara nəsib etsin. Layiq olan, həqiqətən də uşaq kimi baxan, övlad kimi baxanda, yəni doğub 1 aydan sonra, 2 gündən, 3 gündən sonra sığınacaqlara aparıb qoyan yox. Layiq olan hər bir ailəyə Rəbbim övlad nəsib etsin ilk öncə və daha sonra da ikinci, üçüncü, dördüncü, beşinci uşağını istəyən hər kəsə də yenidən Rəbbim valideyn olmağı nəsib etsin. Övladdan o tərəfəsi yoxdur da, övlad qırmızı çizgidir. Həqiqətən də hər zaman deyirəm ki, Rəbbim vicdanı olan və Allah qorxusu olan insanlarla qarşılaşdırsın bizi inşallah. Belə videonun sonlarına doğru gəlirəm qızlar. Dediyim kimi, təbii ki, aram qısa nələrsə sizlərlə paylaşacağım, amma yəni düzgün bir qayda ilə gün aşırımı deyim, hər günmü deyim, uzun videolar hələ ki bu dəqiqə mənə heç də uyğun deyil də. Gün başlayır, necə bitir, inanın bilmirəm. Təsəvvür eləyin ki, o qədər yoruluram ki, yerimə uzanan zaman bir də gözümü açıram ki, tutalım səhərdə, yəni gözümü yummağımla açmağım bir olur da. Belə qızlar, inşallah zamanla Nihatla Rinat qəşəng böyüyər, böyük oğlanlar olar. Allah əziyyətimizi, heç bir valideynin əziyyətini yerdə qoymasın. Balalarının xoş günlərini, toyunu, nişanını, balalarını görməyi nəsib etsin inşallah. Və hər şey qaydasına düşəndə dediyim kimi görəcəm ki, hə, mən çəkiliş etdiyim zaman mənim uşaqlarım narahat olmur, pərəm düşmür. Hər kəs öz yerindədir, hər kəs öz işindədir, öz gücündədir. Heç kimin bir narahatçılığı yoxdur. Mənim video çəkməyim yəni nəsə problem yaratmır, nə mənada? Yəni hər şey qaydasında olandan sonra, uşaqlar da böyüyəndən sonra yəqin ki daha rahat olacaq və çox da yorulmayacağam. Belə, onda da inşallah sizlərlə davamlı, düzənli bir şəkildə videolar çəkəcəm. Əsas uşaqlardır, uşaqlar böyüsünlər. Belə qızlar, öpürəm sizi, bağrıma basıram. Yaxşı ki varsınız. Sizləri söz olsun deyə yox, dil ucu yox, hala xətir qalsın deyə yox. Həqiqətən də çox istəyirəm. Yaxşı ki varsınız. Yaxşı ki mənim gözəl YouTube ailəmsiz. Videom əgər kiminsə qarşına çıxıbsa, digər videolarıma baxın qızlar. Kanalımı bəyənsiniz, like edin. Short videolarda aktiv olun ki, kanalımda çox düşməsin.
Onsuz da kanalı elədi ki, biraz paylaşım eləməyən kimi düşür. Amma sonra yenidən gəlib gözəl paylaşımlar davam etdikcə inşallah ki, hər şey yaxşı olacaq. Burada da sonda sağollaşırıq sizlə. Apardım Nikoşu. Atızdırdım, sonra da çay süzdüm özümə, içdim. İndi də videonu sizlərlə paylaşım. Ürək sözlərinizi, suallarınızı, fikrinizdən keçən düşüncələri yorumlarda yazmağı unutmayın. Rəbbim bu körpədən hər evə, hər kəsə, istəyən hər kəsə nəsib etsin inşallah. İnşallah Allahımın göndərdiyi bu gözəl mələklər də layiq olan ailələrə, layiq olan evlərə düşsün. Amin. Hələlik.